Salam, mədəniyyət xəbəri ilə tanış olun. Bugün Emin Sabitoğlu'nun ad günüdür. Azərbaycanın görkəmli bəstəkarı Mahmudov Emin Sabitoğlu 1937-ci il noyabr ayının 2-sində Bakıda anadan olub. Musiqi məktəbindən sonra konservatoriyaya daxil olub. 2 ildən sonra Çaykovski adına Moskva Dövlət Konservatoriyasına keçirilib. O 600-dən artıq mahnı, 9 musiqili komediya, 40-a yaxın filmə musiqi bəstəliyib. Dərələr, Bakı, Sabahın Xeyir, Uzaq Yaşıl Adam, Dağlar, İnsaf da yaxşı şeydi mahnıları çox saylı əsərlərindən bəziləridir. Tamaşalara yazdığı musiqilər isə o qədər çoxdur ki, sayını heç bəstəkarın özü də bilmir. Paytaxt teatrları ilə yanaşı Sumqayıt, Gəncə, Lənkəran, Mingəçevir, Naxçıvan teatrlarının tamaşalarında musiqi bəstəliyib. Emin Sabitoğlu 18 noyabr 2000-ci ildə Bakıda vəfat edib.